Dövlət Sosial Müdafiə Fondu bəzi vətəndaşların pensiyalarının artmaması səbəblərini açıqlayıb. Fonddan verilən məlumata görə, ölkədə növbəti sosial islahat paketinin tərkib hissəsi kimi Prezident İlham Əliyevin təsdiq etdiyi yeni qanunla minimum aylıq əmək pensiyasının məbləği 2022-ci ilin əvvəlindən 20 faiz artırılaraq 200 manattan 240 manata çatdırılıb. Bu artım pensiyalarının məbləği 240 manata qədər olan pensiyaçılara rahat edir və onların pensiyaları yanvarın 1-dən 240 manata çatdırılaraq ödənilir. Pensiyaların bu ilin əvvəlindən indeksləşdirilərək artırılması isə ötən ilin orta aylıq nominal əmək haqqının illik artım tempinə dair Dövlət Statistika Komitəsinin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim edəcəyi rəsmi məlumata uyğun şəkildə aparılacaq. Həmin artım tətbiq olunduğunda iqtisadiyyata bu barədə əlavə məlumat veriləcək.